son şahid bildirilmiş. Əslində, hesab edirəm ki, demək olar ki, şahidlərin, əsas şahidlərin çox bildirilmişdir. Əlavə şahidlər qalmışdı. Ümid edirəm ki, 12-si də əlavə olan şahidlər dindiriləcək və əsas şahidlərdən deyəsən 6 nəfər qalmış, bunlar da dindirilməlidir. 13-də, ikinci günə inşallah digər yoxlama haqqını tərtib edənlər və s. onlar yəqin dəvət olunacaq və vəkillərin suallar olacaq. Belə proses hələ ki, normal keçir, belə işlər görülür, amma şahidlərin də ifadələrində necə zərər çəkmişlərin ifadələri zamanı heç bir zərər görmədiklərini, şahidlərin də ifadələrində hər hansı bir qanun pozulsun olmamağı bir daha vurgulanmışdır. Növbəti proses nə vaxtdır? Növbəti proses 12-si saat 10:30-da olacaq. Şahidlərin ifadələrində ziddiyyət var? Yox, şahidlərin ifadələrində heç bir ziddiyyət yox idi. Əslində, mənim üçün də maraqlıdır ki, istintaq niyə görə həmin şahidləri dəvət etmişdi? Çünki onlar bütün o vəsaitləri aldıqlarını, yəni zəlatdıqlarını, hər hansı bir qanun pozulsun olmadıqlarını və heç bir şikayət, narazılığın olmadıqlarını dəfələrlə vurgulamışdılar. İfadələrində və bilirsiniz ki, regionlardan da gələn insanlar var idi, şahidlər, koordinatorlar, hansılar ki, bu layihədə işləyiblər. Əslində, layihə böyük layihə idi, bir çox regionları əhatə edirdi, iş çox idi, mürəkkəb idi. Amma ona baxmayaraq, hesab edirəm ki, koordinatorlar da öz işlərindən normal, yəni üstəsindən gəlmişdilər. Oldu, çox sağ olun. Çox sağ olun. Təşəkkür edirəm.